Dəyərlər vətənlər, özünüz də görürsünüz ki, son zamanlar ölkə gündəmini biz bloqerlər bir-birinə vurmuşuq. Hətta bu gündəmi bir-birinə qarışmaqdan daha çox narahat olan bizim məmurlar və nazirlərdir. Bu nazirlər gecələr yata bilmirlər ki, amanda bloqerlər bu gün mənim arvadımın qızımın videosunu tapıb paylaşacaqlar və ya həm də mənim bir şəxsi məlumatımı paylaşacaqlar. Mən bundan öncə Zakir Həsanov, o bığına sidiyim Zakir Həsanov müdafiə nazirimiz. Onun haqqında mən demişdim sizə. Qızbazdır, bazbazdır, qızlara, faşələrə çoxlu pul xərçidir. Bular haqqında o bular üçün hətta restoranlar bağlatdırır. Yəni ordumuzun, əskərimizin pullarını qadınlara, qızlara xərcləyən ən ən yaşın biridir. Bunu bilirsiniz. Amma bu gün sizə Vəfa Şərifov var. Bilirsiniz ki, bu gün Hər ortaya çıxan bir qadın özünü müğənnidiyən bilin ki onun arxasında hansısa nazir məmur var. Həmin bu yenicə ə, yenicə səhnəyə gəlmiş Vəfa Şərifovanın da sponsoru müdafiə naziri Zakir Əsanovdur. Bəli. Hətta dövr elə zaman elə bir dövr eliyib ki ə, bu Vəfa Şərifovanı saxlayan Zakir Əsanov Məryəm adında bir qız da, qız uşağda peydahlıyıb bundan. Bəli, dəyərlərli vətənlər. Azərbaycan xalqının ordunun milyonlarını bu vəfa kimi qəhbələrə xəçiyir. Əsgərlərimiz də bu gün orada hamam suyu içirlər. Bəli, maaşlarını çiğat aşağı yendirilirlər, dəyərlərli vətənlər. Hətta bu söhbətdən sonra Zakir Əsərovun öz halal arvadı bundan boşanır və gedir Londonda 30 yaşında bir qadın, ə, bir ə, oğlan uşaq ilə də tanış olur. Bəli, dəyərlərli vətənlər, görün biz hələ nələrini şahid olacaq. Vəfa Şərifova fahişəsinə də Zakir Əsanov milyonlar buraxır, Porsche maşını alır. Nə bilim, ə, Türkiyədə ə, Trump oteldə ə, mənzil alır, daha nələr, nələr sizə səyəm. Bu məlumatların ardı gəlir və gəlməkdədir. Hələ qulaqlarınız nələr işitəcək? Zakir Əsanov Azərbaycan xalqında bu gün ordumuz görün kimlərin əlindədir? Əyyaş Bazmayın birinin əlindədir. Bu ə yaşda yenə deyirəm. Ə, Qarabağ bölgəsində zabitlərin, hərbi sinərin pulunu 2 qatdan 1 qata yendirir və gətirir. Vəfa kimi fəxialara xəşir. Və sonda onu da qeyd eləyim ki, həmin bu Vəfa Şəribova Zakir Həsanovla Müdafiə Nazirimizdə arasında olan seks məsələlərini gedib dostları arasında fərhlə danışır. Bilirsiniz də nə deyir? Mən cənab nazir sevgilimi mən yalaqdırmışam deyibdir. Bəli, Zakir əsanov kül olub sənin başına. Aş şərəfsiz oğraş. Özü arvadın bəsləmədi, getdin Vəfaşir Şərifov adında bir faşəni özünə saxlayıb hələ bir ona milyonlarla də xərcləyirsən. Bəyənin, paylaşın. Görün ordumuz kimlərin əlindədir.